bağlarına gələni danışırlar. Mən bu, 4 gün mənim artıq başım xarab olub da onların. Hələ bir şey yazır, hələ bir söz yazır. İndi də günahlandırırlar ki, bu sən demə. Laçın yolunun bağlanmasının başda duranlardan biri Qarabağı bu vəziyyətə gətirib salan günahkarlardan başda duran. Qarabağ e, e, bu cür e, vəziyyətə alınmasında ola indi gəlib də Ermənistanı silkləməyə, Ermənistanı qatmağa. Amma mən gəlmişəm rahat tutum Ermənistanı qatmağa. Fi jurnalıya çəkib qoyuram ki, mən burdayam. Bax bu siz absurd məsələlərdir. E, ən doğrusu bunların atacağı atdım. Elə bugünkü dövlət təhlükəsizlik xidmətinin verdiyi açıqlamalardır. İndi onlar e, təbii ki, incələmə aparıblar. Bütün dostluğumlar da kimlər var, ermənlər. Onlar araşdırırlar indi. Axtarılacaqlar, tapacaqlar, tapsınlar. Yəni onların elə bir ciddi bir yazışmalarımız adı yoxdur. Amma yarada bilərlər. İstənilən bir şəxsi tapıb Heç ermişan vətəndaşı olmasın. Deyincə Suriyada olubdur və ya oxtaki Amerikada olubdur, Türkiyədə olubdur. Gedib əlaqə qurub onları cəlb edib işləməyə. Tapacaqlar onu da bəlkə bir bəz vaxta boyuna qoyacaqlar ki, bu ondan məsəl üçün əlaqədə olubdur. Necə ki mənə bir 15 il bundan qabaq yazıb qoymuşdular ki, 10 il qabaq ə şəkil biləz adamdan ki, bu odur oturdu Türkiyədə erməni vətəndaşlarını orda cəlb edir, əməkdaşlığa göndərir Ermənistana, Ermənistana xəyanət edir, informasiyalar toplamağa. Bunu keçmişəm mən. Bu etapları yaşamışam mən. Mənim üçün bu adi bir şey idi. Təəccüb doğurmur. Amma, amma burada bir şey var ki, həmin o dediklərini deyəcəklər. Mən gözləyirəm. Yəni bundan sonra yenə də prosesləri gözləyirəm. Nələrsə çıxacaq gündə bir şey. Amma ən əsas məsələ budur ki, əgər biz birbaşa da gediriksə inteqrasiyaya, əgər biz birbaşa da normal münasibətlər qurmağa gediriksə. Bu cür elə şeyləri həzm etməyi artıq Ermənistan və onun xalqı qəbul etməlidir. Belə olacaq. Bu gün Terman gəldi, həzm edə bilmirsiniz. Məndən də bəhanələr gətirirsiniz. Sabah başqası gələcək bir nəfər, iki nəfər olacaq. İki nəfər, beş nəfər olacaq. Və getdikcə bu artacaq bütün Gərb Azərbaycan çarşüsündə. Onda nə edəcəksiz siz? Və yaxud da ki Leyman xanım, 50 minlərdən çox bu gün erməni məhsubiyyətində olan Azərbaycanın vətəndaşları var yaşayır Azərbaycanda. Doğru. Yazırlar ki, Azərbaycan deyir, insan haqqlarını pozur, vəhşi bir ölkədir. Görürsüz biz necə demokratik dövlətik ki, Hətta til manga smo Erməni düşməni ola. Qara baxın, başına gələn bu fəlakətin başında duran bir şəxs. Gecə gündüz ancaq Erməni işi ilə məşğul olan bir adam. Gəldi Ermənistan'a, ona heç kim dəymədi. Azim. Ay Ermənilər. Bu gün yenə də deyirəm, 50 minlərdən çox Erməni yaşayır Azərbaycanda. 50 min demirəm, yüzlərlə nəfər Azərbaycanlı yaşayır Ermənistanda. Olar yaşayır da, düzdür, vətəndaşdırlar. Biz bura nə edəməliyik? Belə olub da. Vaxtı da ki, Qar ba ba Bakıdan zamanında 88-ci illərdə təkilib getmiş keçmiş erməni Bakı ermənləri. Siz eləbsiz, mən bilmirəm, onlar gəlib gedir. Davamlı gəlib gedirlər. Qohumları burdadır. Anaları burdadır, bacıları burdadır, ananın gəlini burdadır, oğlu, nəvələri burdadır. Gəlir, gedir, əlaqə saxlayırlar. Müxtəlif yollarla Biz bilirik, mən bilirəm bunu. E, nə var burada? İnsan da əgər bu gəlirsə Azərbaycana gedirsə, öz erməni ailəsinə, qarışıq ailələr var, onlarla münasibət qurursa, Azərbaycanın dövlətçiliyinə zərər vurmursa, Elə var ki burğa gəlsin, keçsin də. Əvvəllər bir də çətindi. Biz artıq bitırdıq bilirsiz işimizi. Biz Qarabağ məsələsini çözdürdük. Biz bütünlüklə o təhlükələrdən qurtuladıq. Bundan sonra gəlsinlər, keçinlər, inteqrasiya. Bundan sonra biz həm də eləsinə. sülh haqqında düşünürük, eyni düşünürük. zamanda yaxşı vurğuladıq. Qərb Azərbaycan icması var Mə. və orada hədəf var. Bizim oradan Mə. qovulan bu qədər insanımız var və onlar getməlidirlər də ilə e, yaxşı dilis gedir bu gün. Tevar getməli. Digəri getməli və sabah oradan qovulan hər bir fərd Hı. öz torpağına, öz doğma yurdu yerlərinə qayıtmaq niyyətindədir. Hı. Onda biz belə başa düşdük ki, sizə olan bu münasibət həm də Ermənistanın e, münasibət etmək, yəni sabah Qərbi Azərbaycandan qovulan adamlar ora qayıda bilməyəcəklər. Bə Sizcə bunu mesajını çatdırırlar məmlə bizə? Siz nə görürsüz? Mən görürəm də, mən oxuyuram də olar hamsını. Mən görürəm ki Nə danışdılar, nə deyirlər. Əlbəttə ki, istəməzlər. Onlar bu, bu addımları atırlar, xof yaradırlar. Ki, hə, yəni belədir, elədir. Yə, amma üstü sürsə mən gələr Ermənistanə özüm. Gəlirəm, keçirəm. Heç lazım deyil. Onlar mənə kömək eləməsə, mən, mən birəm adını keçmək lazımdır. Keçim, gedim Yerevanə, mən oturum, onlarla söhbət edə və sübut edim ki, mən gəlmişəm, sülh məramlı gəlmişəm. Mən gəlməmişəm burda zərər vurmağa. Bura mənim doğma şəhərimdir. Harada getsəm, dünyanın ən cənnətdə olan yerlərinə də getsəm, İrəvan mənim ata-baba yurdumdur. Mənim üçün əziz doğma, mənim vətənimdir orada. Mən dünyaya gəlmişəm o şəhərdə. İndi bu gün ermənlərdirsə oranın yəsi, o mənim günahım deyil. Amma mənim babamın, babamın babası orada dəfn olub. Mən yaxşı ged elədim ki, şəhərin düz mərkəzində Toxmaqgöl ətrafında Toxmaqgöl məzarəyi var. Hə. Hər Azərbaycanların məzarı olubdu. Yerli məzarı olub. Sonradan artıq Azərbaycan məzarlıqlarını aldılar mühasirəyə. Abaş-baş Ermənləri dəfn edib-edədə sıxaxa -sıxa. indi biz də çıxıb gəlmişik. Bütün mənim babam, nənəm, bibim, yoldaşı, bütün bizim qohum, əqrəba səcəramız o qədim qəbristanlıqda dəfn olunurdular. Bizim məlumatımız yoxdur ondan. Nə vəziyyətdədir. Son zamanlar mənə məlumat göndərdilər ki, Azərbaycanla bütün qəbrləri qazılar, çıxardılar. Satırlar Ermənlərə. Olar yeridir, mələk qəbrləri. Bəli, çox bahalı yerdir də, şəhər mərkəzidir. Kütəpmaq göl gölünün ətrafında. Üzrənmə, qəna tam da qəbr ordadır. Çünki bəli, həmişə bəli, danışılırdı, bəli. həmişə biz də onun araxaçılığı yaşayırıq ki, görəsən onun qəbr qalırmı, qalmır? Deməli, qalmır da, onda. E, Yo, mən elə informasiya verdilər. Bir də ki, köklü irivanlılar İrvan cəmiətində o onların xüsusi qəbr sanclığı olubdu. Hə, o orada, yəni kim irivanlıdır köklü, onların məzarığı mütləq orada olmalıdır nəslində. Nə tut sıradan artıq Ermənlər zəbt elədi. Məcbur olduq biz ikinci məzarğa çıxdıq. O artıq Zəngivasarda, Araz qırağında, Çay qırağında, Ardağın vadisində Ağadədə deyilən ocağın mətfəində artıq Azərbaycanlılar şəhərindən, rayonundan, kəndən asıl məktəfünə aparılır, orada dəfn edildilər. Çox böyük qəbr sanığıdır, oranı da dağıdıblar. Yəni video görüntüləri var. Dədim, yəni budur. İndi mən gəlmişəm o şəhərə. Xoş məramlı gəlmişəm. Biri zərər vurmamışam, ziyan vurmamışam. Sağ olsunlar o 2 nəfərlər er ki mənə o şərəfi yaratdılar. Onu boşuna mənim üçün yaratmayıblar. Mən zamanında xarici bir ölkədə olanda onlar OGD-dan böyük bir yaxşılıq eləmişəm ki, baxmıramsa ki, onlar elməli ola ola. Onlar özləri də şokdaydılar ki, yəni Türkdən belə bir yaxşılıq. O yaxşılığı o adamlar unutmayıblar. O yaxşılığı bu günə gedər onlar qoruyub saxlanıxdılar o insanlar bəli vaxt ilə işləyibl müvafiq orqanlarda işləyibl sonra çıxıblar təqaüdə keçiblər biznes sahəsinə və tanış olmuşam tanış olmuşam necə? Yəni təsadüfən. Sonra da münasibətlər qurulub. Köpləki onlar olar normal adamlar. Niçəliyyət adamlarıdılar. Fikirlərimiz ümumiyyətlə Qarabağ problemi, Erməni-Müsəlman problemlərində. Amma belə bir fikir var ki, ən yaxşı Erməni ölə Erməni. Razısınız? Yo, razıyam amma mən elə başa düşdüm ki bu adamların nəsə qanında qarışıq var. Gizlədirdilər məndən, gizlətdilə də axıra gedər. Nəfsə gizlədirlər. Bunlar, bunlarda də desən qarışıqlıq var. Erməni ilə Azərbaycan qarışıqlığı var. Ona görə Azərbaycanə qarşı bunlar, Azərbaycanlığa qarşı Xoş məramladılar. Xoş münasibətlərdilər. İstənilən halda risk eləməmisinizmi? Yəni gedərdiz orda səhər doğudan da başqa bir e, vəziyyət yaranıla bilərdi, sizi həbs edə bilərdilər və yaxud həmin adamlar sizi ələ verə bilərdilər. İstənilən halda lap qarışıqı da olsa, erməniyə erməni, erməni də. Yəni o, o risk deyildi mi? Bir risk almadınız? Yox, onlar məni ələ verməzlər. Heç görə onlar məni ələ verə bilməzlər, mən zənn edirəm. Çünki dəfələrdən sıxnaqdan çıxmış adamlarıdır. Birdə ki, birsiz bir İnsanlıq var da, bir vicdan var. E, yəni mən onlar elədim o yaxşılığı, e, onu bəlkə də Erməni onlar eləməzdilər. Amma mən elədim. Başqa bir ölkədə. Mhm. İmkan oldu elədim. Və onları mən xilas elədim. Çox böyük bir bəladan. Yəni yenə qeyd edirəm, bəlkə də onlar Ermənidən gözləməzdilər. Amma məndən gördülər, çaşdılar qaldılar. Buna görə bu bir vicdan məsələsi var. Erməni də olsa, düzdür, indi siz deyirsiniz ki, ən yaxşı Ermən ölü Ermənidir. Təbii ki, Azərbaycanına qarşı bunlar həmişə belə olublar. Azərbaycanın qanını içiblər, Azərbaycanın şəhidlərini unutmaq olmaz. Bu gedən problemlər yaşatdılar bizə. Amma nəsə işlərində az sayda da olsa normal insanlar var. Bu gün də var. Satız olur da qorxurlar. Onlar da qorxurlar. Mən indi Azərbaycanım çıxıb danışıram. Onlar çıxıb danışanmazlar. Onların ailələri özləri təhlükə altında qala bilərlər. Ölürlər də.